gelmeye ihtiyacı yoktu bu ziyaret. Sen geldin bana güzelli mahcetti. Bakan şimdi dediler de dediler ki diç oğlandı. Yan pörtü kızdı. Kim dedi? Deden dedi de. Ay kiçirmiş çadır heyecanlıyam. Birinci dəfə də Uziyə gəlmiş. Sakit qarlı dedi görəcəksiniz uşağı. Ekrana baxır. Bu uşağın altında bir dənə də uşaq var. İkizdir. Üzün göstərirsin. Üç əmləri xoş gördüm. Də, bax idi. Hıddı. Mən nəymişəm, nəymişəm? Doğrudan da siz nəymişsiniz? Oldu. Dördüncüsünü görürə bir saat. Ya, xanım, sən dan orada ışıq zadı yanırsa, ışığı söndür, bunlar ışığa çıxır. Kimlər gəlib, xoş gəlib. Xoş gəlib, gəlim, axala qızı. Bu ətri hardan alsan, bəhbə, ətrə var. Deməli, bu ətri necə hazırlar? Tərimi yığırlar, ona xüsusi maddələr vururlar. Belə bir süsünkar iyi olur. Camahın arvadı tərir, ətri yığılır. Hə. Sən tərirsən, doz yığılır. Anan qızından nə qədər pul istəyərsən? Deyəcəm, oğlumu evləndirmək istəyir, nə qədər hörmət eləyə bilərsən? Balıq yiyəndən nə balıqlar yiyirsən? Çayda, kanalda nə tuturuq, özünü tutub özünü yiyirik. Bax, mən gedirəm həyat yoldaşımdan restorana, gətirilə mənim qabağıma Asatürin qoyurlar. Bilmirəm, bu Asatürin doğrudan Asatürin yoxsa yox. Ürün belə yaşayacaq! 5 litrlik sammanız var, 10 gündə bir 4 dəfəlik doldurur qaynadır. Məndə də ayaq yolu uzatadır, bağın ayağına düşmüşəm. Sağlamlıqdır da, piyada gəzirsiniz. Taxta tuvalet deyə bizdə. Yanvar, fevral aldı, altdan bir də soğuk vurur. Bu yaxınlarda oğluma Lamborghini aldım. Sığorta məndən 45 min pul istəyir. Mənim onun 10 milim var. Onun icbari sığorası harca 75 manatdır. Onu düzəldi verəmirəm. Ona görə yolda gedirəm, harada radar gördüm, girirəm fızırlığa. Baş sponsor Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Minibus Uşaq Bezləri, Bizon, Quix Məişət Əşyaları, Fiber Yapışdırıcıları. Sponsorlar Çiko Günəbaxan Tumları, Smart Electronics, Şassi Avto Ehtiyat Hissələri, Komedixana, Şənbə günü saat 22-də, Xəzərdə.